Osman Sarıbəlli. Ürəyi varmış. Niyə xəstələndin, əziz ürəyim? De, səbəb nə oldu? Səbəb kim oldu? Bir müddət dinmədi. Sonra kədərli ürək cavab verdi. Ürəyim oldu. Qəfəsdə neçə il ömr eləyər quş? 70 ilə yaxın sənin sinəndə mən bir gün, bir saat dincəlmədim heç. Döyündüm, döyündüm, yazığam mən də. Çırpındım qəfəsə dönmüş sinəndə. Gecəli, gündüzlü, həm də biaram, xoşuna gəlməyən yüklə yüklədin. Gah dərin dərəyə endirdin məni, gah uca, boz daşlı dağa diklədin. Bəlkə mən qayğısız olmuşam dedim. Bəlkə də sıxılıb öz yeri darmış. Yox, onu yormuşam, bir indi bildim. Yazıq ürəyin də ürəyi varmış.